Mən Azərbaycan Respublikasının Şəhid Ailələri Əlinlər Müharibə Veteranlarının Müdafiəsi İctimai Birliyinin Salamiyyəti nümayəndəsi Nuraniyə Gözəlova. Bugün Heybə qızımın doğum gününə gəldik. Heybə qızımla birlikdə olmaq istədik. Xəyallarımızla, bədiyyəçi qardaşlarımızla, hüquqşünasımız Hakim müəllim, müavinimiz, şəhidimizin ailəsi Elmir bəy, Cavid Səfəroğlu və bizim fəxrimiz olan Səfər Cavidoğlu ilə birlikdə hər an şəhid ailələrinə xüsusi göstərdiyi diqqət qayğıya görə, qazilərin xeyir işlərində göstərdiyi diqqət və qayğıya görə, etdiyin işlərə görə qızım, sənə öz təşəkkürümü bildirirəm. Həqiqətən də körpə vaxtından səni tanıdım. Çox fəal, çox xeyirxah bir qız kimi tanıdım. Qızım, o bir balam baş tacı, göz nuru qəlb sürəcək olsun. Bu yaş sənə bol uğur, bol şans gətirsin inşallah. Hər zaman birlikdə artırmayaq. Allah bizim birliyimizə dəyməsin, biz birlikdə güclüyük. Sizlər də bir sözlərinizi yedinki təyməyə demək istəyərsiniz. Buyurun, təbrik edirəm. Yeni yaşasınlar, yeni yer olurlar, yaşasınlar. Bir balan gözlər, çıraq olsun. Aileniz hər zaman mehriban, xoşbəxt olsun. Allah tanıdan nə arzularınız, hamısı reallaşsın inşallah. Mənim əzizim sevdən, sən doğum gününə sənə təşkil edin. Sağ olun. Allah səni var olasın. Doğum günün mübarək olsun. Həqiqətən dəyərli, hanım dəyərli bizim üçün. Ailə sağlığı, xoşbəxtliyi, əsəb qan sağlığı, o qan sağlığı, hər kəsini. Təbrik edirəm, dəyərli. Sağ olun. Sağ olun. Allah sizə həmkə uzun ömür, qan sağlığı versin. Sizlər dolu olsun, Allah bağlı saxlasın. Allah bağlı mənə uzun ömür, qan sağlığı versin. Təbrik edirəm. Və mən bunu vurgulayım ki, biz bura gəldik. Bizim əziyyətimizi çəkən Xədicə anamızın, Allah böyüklüyü, varlığın evdən, eşikdən, evdən, havadan, sevdiklərinin yanından əsqi etməsi. Həqiqətən də o ana bu övladları əziyyətlə böyüktü. Hey be, o əziyyətə layiq övlad oldu. Hər zaman... Bax, gəl bu əziyyətimizi Leyfə Maraqan bizə çəkdik. Çox sağ olun. Biz bildirik ki, bizi çəkir hal-hazırda. İnşallah biz çox yaxın vaxtda arzu edərdim ki, Nərimin xanıma xeyir işinə toplanır inşallah. Allah o günü bizə nəsib eləsin. Allah bizim birliyimizə dəyməsin inşallah.